axşamınız xeyr, hörmətli tamaşaçılar. Azad Azərbaycanla Vergilər Nazirliyinin birgə layihəsi olan İqtisadi Zonadasız. Bu dəfə də həftənin əsas iqtisadi xəbərlərini diqqətdə saxlamışıq və yenə də bəzi maraqlı mövzuları rəsmilərin və ekspertlərin köməkli ilə ətraflı təhlil edib araşdırmışıq. Gəlin əvvəlcə İqtisadi Zonanın bu həftəlik mənzərəsi ilə qısaca tanış olaq. Yeni ipoteka mexanizmi üzərində iş aparılır. İpoteka kreditinin əlçatan olması üçün hansı yeniliklər ediləcək? Krediti götürən şəxs dünyasını dəyişərsə, onun kreditini kim ödəməlidir? İqtisadi böhrandan çıxmağın yollarını axtaran Rusiya prezidenti Vladimir Putin iş adamlarından xaricdəki pullarını ölkə bazarlarına qaytarmağı tələb etdi. Havaların isinməsi ilə tikinti sektoru da canlanacaq. Tikinti materiallarının qiymətində nə kimi dəyişikliklər var? Həftə ərzində qeydə alınan əsas iqtisadi xəbərlərlə başlayaq. Bu həftənin iqtisadi yekunları, yada qalan məqamları hansılar oldu? Birlikdə izləyək. Bu ilin yanvar-fevral aylarında Azərbaycanda 38 minlik avtomobil istehsal olunub ki, bu da 2014-cü ilin eyni dövrü ilə müqayisədə 74,1% azdır. Dövlət Statistika Komitəsinin 2015-ci ilin ilk 2 ayının yekunu üzrə hesabatında qeyd olunur ki, yanvar-fevral aylarında Respublikada 77 yük maşını istehsal olunub. Bu, ötən ilin analoji dövründə qeydə alınan göstəricidən 15,4% azdır. OPEC-in Səudiyyə Ərəbistanı direktoru Məhəmməd Əl-Mahdi neftin qiymətinin yenidən 100-120 dollar səviyyəsini görməsinin çətin olacağını deyib. Bütün ölkələrin yüksək gəlirə ehtiyacı olduğunu bilirik. Biz də yüksək gəlir istəyirik. Onun sözlərinə görə neftin yenidən 100 dolları keçməsi yüksək xərcli istehsalçıların bazara geri gəlməsinə imkan verər. Səudiyyə Ərəbistanı neft naziri Nəyimi də neft bazarının düşdüyü vəziyyətə görə təkcə OPEC-in məsuliyyət daşımadığını deyib. Nəyimi Səudiyyə Ərəbistanı olaraq gündəlik orta hesabla 10 milyon barrel həcmində neft hasil etdiklərini, ehtiyac olarsa istehsalı artıra biləcək söyləyib. Qeyd edək ki, neftin qiyməti Yəmənə hərbi müdaxilədən sonra 6% bahalaşaraq 60 dollara aşıb. Dünya bazarlarında Azərlat markalı neft 60 dollara satılıb. Amma bu artım bir gündən çox davam eləməyib. Kəskin yüksəlişdən sonra qara qızıl yenidən uzlaşaraq 58 dollara düşüb. Yəməndəki əməliyyatlardan sonra rubldə dollar qarşısında bahalaşmağa başlayıb. Rusiyanın milli valyutası dollar qarşısında 2,5% bahalaşaraq 56,50 rubl səviyyəsinə gəlib. Rusiyanın istiqrazları və şirkətlərinin səhmləri də bahalaşır. 2014-cü ildə dəyərini demək olar ki, 50% itirən rubl neft qiymətlərindəki sabitləşmə və Ukrayna ilə əldə edilən atəşkəs nəticəsində bu il 7,6% bahalaşıb. Neftin yenidən 58 dollara düşməsi ilə rubl də geriləyib. Hazırda 1 dollar 57,90 rublə bərabərdir. İqtisadi böhrandan çıxmağın yollarını axtarır. Növbəti dəfə ölkənin nüfuzlu iş adamları və milyonçuları ilə bir araya gələn Kreml rəhbəri onlardan xaricdəki kapitallarını Rusiya bazarlarına qaytarmağı tələb edib. Sözü gedən maddi vəsaitlərin sanksiyalara görə təhlükədə olduğuna işarə vuran Putin, həmin pulların sahiblərinin əlaqədar qurumlar tərəfindən mühakimə olunmayacağına da vəd verib. Qərbin ağır sanksiyaları ilə üzləşən Rusiyada hökumət ölkəni iqtisadi böhrandan çıxartmaq üçün yerli iş adamlarına azad fəaliyyət meydanı yaradacaq. Bu barədə açıqlama verən Rusiya prezidenti Vladimir Putin ölkədə biznesin sadələşdirilməsi üçün lazım addımların atılacağını deyir. Xarici qüvvələrin müdaxiləsinə və qoyduqları məhdudiyyətlərə ən yaxşı cavab Rusiyada biznes fəaliyyətinin sadələşdirilməsidir. Odur ki, biz milli sənaye və iqtisadiyyata, texnologiyanın inkişafına pul yatıran, yeni iş yerləri yaradan hər bir iş adamı üçün ən sərfəli imkanlar təqdim edəcəyik. Bununla belə, Kreml rəhbəri Rusiyalı iş adamlarının, milyonçuların xarici banklardakı maddi vəsaitlərinin təhlükədə olduğunu da istisna etmir. Putinin fikrincə, Rusiyanı sanksiyalarla sıxan Qərb administrasiyası Rusiyalı zənginlərin iş adamlarının bank hesablarını da dondura bilər. Odur ki, həmin banklardakı bütün vəsaitlər bir an öncə Rusiya bazarlarına qayıtmalıdır. Vladimir Putin hətta hansı yollarla qazanıldığı mübahisəli olan bu maddi vəsaitlərin təhlükəsizliyi üçün də zəmanət verib. Yəni, heç kim xaricdən kapitalını ölkəyə gətirmək istəyən iş adamlarından bu qədər vəsaiti necə qazanması ilə maraqlanmayacaq. Vəziyyət belədir ki, bəzi ölkələrdən bizi narahat edən məlumatlar gəlir. Bizdə belə bir təəssürat yaranır ki, onlar kapitalların Rusiyaya qayıtmasına mane olmağa çalışacaqlar. Bu, xaricdəki kapitalların istifadəsinə məhdudiyyətlər qoyulması ilə də bağlı ola bilər. Bunu nəzərdə saxlayın. Sizi əmin edirəm ki, o fondların ölkəyə qayıdacağı təqdirdə heç kim hüququ olmadan bu fondların təfərrüatları ilə maraqlana bilməz. Hətta hüquq mühafizə orqanları belə.
Putin vergi sistemi ilə bağlı mövcud qanunların yenidən nəzərdən keçiriləcəyinə, həmin qanunlarda biznesmenlərin fəaliyyətini genişləndirən dəyişikliklər ediləcəyinə də eyham vurub. Çıxışında Qərbin Rusiyaya qarşı təzyiqləri artıracağına dolayı yolla diqqət çəkən Rusiya prezidenti, yeni embargolara qarşı qabaqlayıcı tədbirlər görüləcəyini, bunun ölkə daxili bazarlarda kapitalın gücləndirilməsi ilə reallaşacağını bildirib. Qeyd edək ki, Rusiya prezidentinin ilkin proqnozlarına görə xarici qüvvələr bu ölkənin sadəcə iqtisadi sistemini yox, elə siyasi qərargahını da məhv etmək niyyətindədir. Bir müddət əvvəl Federal Təhlükəsizlik Bürosunun toplantısında iştirak edən Kreml rəhbəri Qərb administrasiyasının 2016 və 2018-ci illərdə keçiriləcək parlament və prezident seçkiləri ərəfəsində Rusiyada dövlət çevrilişi gerçəkləşdirməyə çalışacağını irəli sürüb. Putin kəşfiyyat xidmətlərini daha ayıq-sayıq işləməyə çağırmaqla bərabər bu təhlükələrin qarşısını güclü iqtisadiyyatla almağın mümkün olduğunu diqqətə çatdırıb. Elnur Teymuroğlu, Xəzər Rəsuloğlu, İqtisadi Zona. Aylarında Azərbaycanda tikinti materiallarının istehsalında artım qeydə alınıb. Nəzərə alsaq ki, havaların isinməsi ilə tikinti sektoru da canlanacaq. Bəs onda tikinti materiallarının qiymətində hansı dəyişikliklər gözlənilir? Havaların isinməsi tikinti sektorunda bir qədər canlanmaya səbəb olub. Belə ki, ev tikmək yaxud da təmir etdirmək istəyənlər tikinti materialları almaq üçün bazarlara üz tutur. Satıcılar deyir ki, qış aylarından fərqli olaraq artıq bir neçə gündür ki, alıcı qıtlığı hiss olunmur. Qışa baxandan biraz indi satışımız artıb, indi hal-hazırda biraz gələnlər çox olur. Qış fəslinə nisbətən yaz fəslində, yəni müştərilərimizin sayı demək olar getdikcə artır, çünki qış fəslində çox adam təmiri saxlayır, yaz fəslində saxlayır. Qapı lazımdır 180 manata, məsələn 150 manata dəmir seyf qapılar, qəşəngdir. Sərf eləyir, alıb aparacaq. Gəlmişəm, baxıram kafel, metlər, jacuzzi, yaxşı jacuzzilər var, duş kabinələr var, istəyirəm alan. Tələbatın artması bəzi tikinti materiallarının qiymətinə təsir göstərib. Belə ki, xüsusilə xaricdən gətirilən tikinti materiallarının qiymətində artım müşahidə olunur. Yerli məhsullarda isə qiymət artımı cüzi olub. Qiymətlər 4 manat 20 qəpikdən başlayır, 5 manat 80 qəpiyə qədər, yəni sementin markasından asılı olaraq. Tərpizlər əvvəldən də olub 18-20 qəpik, bu gün də 18-20 qəpikdir. Yer istehsal 10 manatdan başlayır, 12-13 manata qədərdir, dəyişir. Türkiyənin malları, Ukrayna malları, Çin istehsal olan mallarımız var. Onlar da yenə müəyyən qiymətlərdir, 15-16 manat, 25-30 manat arası bu civarda dəyişir. Taxtadır, dəmir məmulatlardır, digər tikinti materiallardır, dam örtüklərdir və s. Bunların qiymətlərində artıq artımlar var. Mişər daşıdır, ağlay daşlardır, qumdur, çıngıldır, atsepdir. Bu tip materialların qiymətində müəyyən qədər artımlar müşahidə olunur. Amma belə deyək də, xaricdən idxal olunan məhsullarla müqayisədə həmin məhsulların qiymətindəki artımlar təqribən 2-5% arasında dəyişir. O qədər də ciddi əhəmiyyətli qiymət dəyişməsi yoxdur. Dövlət Statistika Komitəsinin məlumatına görə 2015-ci ilin yanvar-fevral aylarında Azərbaycanda 1 milyard manat dəyərində tikinti işləri aparılıb. İnşaat işlərinin həcmi ötən ilin analoji dövrü ilə müqayisədə 3,5% artıb. Yanvar ayının göstəricilərinə əsasən inşaat sektorunda 96 min nəfər işləyib. Dövlət şirkətlərində orta aylıq əmək haqqı 481 manat, özəl şirkətlərdə isə 720 manat təşkil edib. Bina tikintisində çalışanların əmək haqqı isə 3,7% azalaraq təxminən 526 manat olub. Səbuy Turan, Dadaş Bayramlı, İqtisadi Zona. Kredit götürən şəxsin başına bədbəxt hadisə gəlsə, krediti kim ödəməlidir? Kredit götürməzdən əvvəl bu sual haqqında da düşünmək vacibdir. Bankların əsas tələblərindən biri də məhz zaminin olmasıdır. Belə çıxır ki, zamin ən azı kredit götürən şəxs qədər məsuliyyət daşıyır. Yaxın bir qohumunuz və ya tanışınız kredit götürərkən sizdən zamin durmağı xahiş edirsə, bu barədə ətraflı düşünün. Əksər hallarda vətəndaşlar zamin durmağın məsuliyyətini bilmədən buna gedirlər. Sonra isə hər hansı bir problem yarananda artıq gec olur. Zamin borcluğunun bank qarşısında öhdəliyini tamamilə və ya hissə-hissə icra etməsi üçün məsuliyyəti öz üzərinə götürür. Zaminlik müqaviləsi həm mövcud öhdəliyin, həm də gələcəkdə yaranacaq öhdəliyin təmin edilməsi üçün bağlana bilər. Hüquqşünaslar məsləhət görür ki, zamin durmaqla bağlı sizdən kimsə xahiş etsə, bir qədər ehtiyatlı davranın. Çünki zamin də kredit götürən şəxs qədər borcun qaytarılmasında məsuliyyət daşıyır. Vətəndaşlar bir çox hallarda heç özləri də bilmədən zaminlik müqaviləsinə imza edirlər. Sonradan artıq onlar yəni məhkəmələrdə cavabdeh kimi təmsil olunurlar. Kreditor istəsə, hər ikisini eyni zamanda, ikisinə qarşı eyni zamanda deməli iddia ilə
müraciət edə bilər. Və yaxud da ki, borclu öhdəliyi icra eləmirsə, vaxtında icra eləmirsə, lazım qayda icra eləmirsə, ondan yayınırsa, onda zaminə qarşı deməli tələb irəli sürə bilər. Hüquqşünaslar zaminlik müqaviləsi imzalayarkən onun şərtləri ilə tam tanış olmağınızı tövsiyə edir. Bundan başqa zamin də borclu ilə müqavilə bağlaya bilər ki, gələcəkdə hər hansı bir problem yaranan zaman öz hüquqlarını tələb edə bilsin. Kredit götürən şəxs borcunu ödəmədiyi halda zamin borcu ödəyirsə, bundan sonra bankın bütün hüquqları zaminə keçir. Yəni artıq zamin kredit götürən şəxs qarşısında öz haqlarını tələb edə bilər. Kreditor qarşısında olan tələbi icra edir və həmin deməli o icra ilə bağlı bütün çəkdiyi xərcləri, ziyanları və s. hətta faizlər o varsa belə hamısını borcdan tələb eləmək haqlıdır. Borcdan tələb eləyir, əgər ipotek olunmuş əmlakdırsa belə tələb eləyir, borclu onunla yayınırsa, əgər məhkəmə qaydasından mübahisə qaldırılacaqsa, onun hüququ var ki, iddianın təmin tədbir qismində, yəni əgər o ipotekadan azad olmayıbsa həmin əmlak, onu həbs qoydursun ki, gələcəkdə deməli qəbul olunacaq qətnamənin icrası ilə. Banklar əksər hallarda təminatsız kredit verməməyə çalışır. Bu, xüsusilə böyük məbləğli kreditlərə şamil edilir. Təminat kimi daha çox ya zamin, ya da girov müqabilində kredit verilir. Kreditlərin analizi onu göstərir ki, daha çox istehlak kreditlərinin verilməsində zaminlik sistemindən istifadə olunur. Kiçik məbləğli kreditlərin verilməsi zamanı isə bir sıra hallarda banklar təminat tələb etmir. Kredit götürən şəxs dünyasını dəyişərsə, borcun ödənilməsi ya girov vasitəsilə, ya da zamin tərəfindən yerinə yetirilir. Heç bir təminat göstərmədən kredit götürən şəxs dünyasını dəyişərsə, bu halda müqaviləyə xitam verilir. Kreditin arxasında hər hansı bir təminat durmursa, yəni konkret olaraq hər hansı bir ev və yaxud da ki, avtomobil və s. Təminat girov durmursa, bu halda bankın borcludan əlavə vəsait almağa ixtiyar yoxdur. Əgər borclu dünyasını dəyişibsə, onun ailəsindən yəni tələb etməyə ixtiyar yoxdur ki, o yaşadıqları evi və yaxud da ki, əlavə bir evini satıb həmin borcu qaytarsın. Qeyd edək ki, bir sıra banklar kredit verən zaman komissiya haqqını gəlir məqsədi ilə tutursa, bəzi banklar komissiya haqqının bir hissəsini kreditin sığortalanmasına yönəldir. Səbuhi Turan, Tural Əhmədov, İqtisadi Zona. Yeni ipoteka mexanizmi üzərində iş aparılır. Parlamentdə Nazirlər Kabinetində hesabatının müzakirəsi zamanı Mərkəzi Bankın sədri Elman Rüstəmov ipoteka ilə bağlı yeniliklərdən danışdı. Bunu studiyamızda daha geniş müzakirə etmək üçün iqtisadçı ekspert Vüqar Bayramovu dəvət etmişik. Xoş gəlmişsiniz Vüqar mənim. Xoşunuz olsun. Əvvəlcə istəyirəm ki, Mərkəzi Bankın sədri Elman Rüstəmovun ipoteka ilə bağlı çıxışına bir daha nəzər salaq, sonra studiyamızda müzakirəmizi davam etdirəcəyik. İpoteka mexanizmi üzrə artıq biz hazırıq. Məsləhətləşmələr və fikir birliyi var. Birinci, biz ipoteka verilən vəsaiti əhəmiyyətli dəfələrlə qaldırmaq fikrindəyik. Ümumi vəsaiti, bunun mənbəyini müəyyənləşdirmişik. İkinci, ipoteka məbləğini əhəmiyyətli qaldırmaq istəyirik. Həm komersiya ipotekasının, həm sosial ipotekanın. Üçüncü, başlıca məqsəd ipotekada iqtisadi aktivliyi canlandırmaqdır. Yəni bu vəsaitlərin yeni tikintiyə yönəldilməsi istiqamətində bu vəsaitlərin artırılması buna birinci imkan yaradacaq. Amma əlaqədar qurumlarla yeni tikintidə o alınan mənzillərin özlərinin bilavasitə onların ipotekaya girov kimi qoyulması məsələsini həll etmək lazımdır. Çünki biz bir-iki əhali bu istiqamətdə çox əziyyət çəkir. Kimsə qohumuna, qonşusuna, yaxınlarına müraciət edib onların evini qoymaq istəyir. Burada problemlərin olduğunu bilirik və dünya praktikasında olan təcrübəyə əsaslanaraq biz ilkin qeydiyyata keçəcəyik. Və dördüncü millət vəkillərinin ən çox toxunduğu sosial tikinti məsələsini, sosial tikintinin ipoteka mexanizması vasitəsilə maliyyələşdirilməsi üzərində düşünürük. Beşinci bizim arzumuz ipotekanı regionlara aparmaq. Regionlarda çalışan, həmin o sosial dairəni, hökumətin müəyyənləşdirdiyi sosial müəllimlərin, həkimlərin və digər insanların, deməli, gənclərin, gənc ailələrin ipoteka ilə təmin olunması mexanizmasını da yaratmaq fikrindəyik. Bəli, Vüqar müəllim, sujeti izlədik. İlk sualımız ipoteka kreditlərinin daha əlçatan olması üçün hansı təkliflərə, sadalanan təkliflərə əlavəniz varmı?
Təbii, ipoteka sisteminin təkmilləşdirilməsi ilə bağlı təkliflər eyni zamanda 2015-ci ilin pul kredit siyasətində öz əksini tapmışdı və nəzərə alsaq ki, bu il üçün nəzərdə tutulan pul kredit siyasətində ipoteka proqramı çərçivəsində yeni məhsulların təklif edilməsi və yeni məhsullara uyğun olaraq ipoteka proqramı təkmilləşdirilməsi nəzərdə tutulur və yeni məhsullar deyəndə yalnız köhnə evlərdən və ya kupçası, yəni mənzil sertifikatı olan evlərdən deyil, eyni zamanda yeni inşa edilən evlərdən ipoteka götürərək mənzillərin alınmasından söhbət gedir və nəzərə alsaq ki, süjetdən də görsəndiyi kimi, məhz bu məsələ bugün müzakirə olunan ipoteka sistemi ilə bağlı məsələlərin içərisində ən aktuallardan biridir. Eyni zamanda bugün dünyadan çox tətbiq edilən mexanizmlərdən biri fərdi evlərin inşası üçün ipoteka kreditinin verilməsindən ibarətdir. Bu, olduqca vacibdir. Çünki vətəndaş bu zaman nisbətən az kredit götürür və nisbətən az kredit götürdüyü üçün təbii ki, az ödəniş edir. Eyni zamanda bu imkan verir ki, onun istəyinə uyğun olaraq istər layihəsi, istər sahəsi fərdi ev inşa edə bilir. O baxımdan gözlənir ki, yeni ipoteka proqramında torpaq sahəsi olan və həmin torpaq sahəsində fərdi ev inşa etmək istəyən vətəndaşlarımız üçün də ipoteka kreditlərin təklif edilməsi və həmin ipoteka kreditlərinin istifadə edilir, fərdi evlərin inşası nəzərdə tutulacaq. İlkin ödənişdə çox vaxt yəni problemlər yaranır. Ümumiyyətlə, bu ilkin ödəniş məsələsinin tamamilə ləğvi məsələsi, yeni belə müzakirələrdə gözlənilən məsələdirmi? Yəni, tamamilə ləğv olunması məsələsindən söhbət gedir. İlkin ödənişlə bağlı iki sistemin tətbiq edilməsi nəzərdə tutulur. Onlardan biri, təbii ki, ipoteka sistemi haqqında qanunda nəzərdə tutulduğu kimi, qanunun tələblərinə uyğun olaraq ipoteka fondunun yanında ipoteka zəmanət fondu formalaşdırılmasıdır. İpoteka zəmanət fondu, ipoteka fondunun yanında formalaşacaq bir fond olacaq və təbii ki, o müraciətlərə baxacaq. Məsələn, gənc ailədir, mənzil almaq istəyir, ipoteka krediti götürmək istəyir, amma ilkin ödəniş etmək imkanları yoxdur. Nəzərə alsaq ki, 50 min manatlıq kredit götürən şəxs təxminən 12 min manata yaxın ilkin ödəniş etməlidir ki, ən böyük problemlərdən biri budur. Tamamilə doğrudur. Razılaşmaq lazımdır ki, əksər hallarda gənc ailələrin bu ödənişi etmək imkanları yoxdur. O baxımdan həmin fond, zəmanət fondu müraciətlərə baxacaq. Yəni, əgər ailənin aylıq ödəniş imkanları varsa və gəlirləri aylıq ödəniş imkan verirsə, o zaman zəmanət fondu həmin 20%-i qapayacaq. Yəni, bu zaman artıq vətəndaş, məsələn, evin qiyməti 60 min manatdır, təbii ki, məbləğ də artırılandan sonra, onun 10 min manatının həmin ev almaq istəyən şəxs tərəfinin ödənilməsi nəzərdə tutulurdusa, 50 min manat kredit şəklində ödənilməsi nəzərdə tutulurdusa, artıq yeni qaydalardan sonra həm ipoteka götürüb ev almaq istəyən şəxs 60 min manatı tam olaraq götürə biləcək. Yəni, 100% kredit götürəcək və həmin 100% kreditdə uyğun olaraq təbii ki, ödəniş edəcək. Digər yol təbii ki, dəfələrlə Mərkəzi Bank tərəfindən də vurgulandığı kimi tikinti əmanət banklarının yaradılmasıdır. Bu bankların üstünlüyü ona ibarətdir ki, bu zaman artıq pul olan şəxs, müəyyən qədər əmanət olan şəxs öz pulunu həmin bankda yerləşdirir və həmin əmanətə təbii ki, faizlər hesablanır. Və həmin faizlərlə artıq bank vətəndaşı kredit verir, ilkin ödənişini ödəyir. Məsələn, ilkin ödəniş 10 min manatsa, artıq 10 min manatlı krediti, ipoteka krediti götürəcək bankdan deyil, həmin tikinti əmanət bankından götürür və 10 min manatını ödəyir. Yəni, praktik olub bu zaman artıq ipoteka krediti götürərək mənzil almaq istəyən şəxs ilkin ödənişi bir bankdan öz əmanəti hesabına formalaşırız, faizlər nəticəsində əldə edilən məbləq hesabını ödəyir. Digər tərəfdən isə təbii ki, digər 80% isə kredit formasını götürür. Bu, ona gətirib çıxarır ki, hər hansı bir ilkin ödəniş etmədən artıq kredit götürərək mənzilə sahib olmaq imkanı malik olur. Vüqar müəllim, yeni tikililərin ipotekaya cəlb olunması məsələsində bir daha qayıdaq. Yəni, Mərkəzi Bankın sədri də etiraf etmişdi ki, yeni tikililərin ipotekaya cəlb olunmasında hazırda problemlər var və az öncə siz də qeyd etdiniz ki, bəzən bu halları aradan qaldırmaq üçün vətəndaşlar qohumlarının mənzillərini girov qoymaq məcburiyyətində qalırlar. Bu məsələnin həlli üçün hansı tədbirlər görülür? Ümumiyyətlə, məsələnin həlli gözlənilməndimi? Təbii ki, əslində yeni tikililərdə bildiyiniz kimi həm mənzillərin qeydiyyat mexanizminin təkmilləşdirilməsi bugün müzakirə olan məsələlərdən biridir və yeni tikililərə ipoteka kreditinin verilməsinin üstünlüyü ondan ibarətdir ki, əgər mənzil binə inşa edilirsə və binə inşa ediləndən sonra mənzil istifadəyə verildikdən sonra həmin mənzil alınırsa, adətən onun qiyməti baha olur. Yəni, daha yüksək ipoteka krediti götürərək daha bahalı mənzil almaq məcburiyyətində qalır mənzil ev problemini həll etmək istəyən vətəndaşımız. Amma əgər yeni tikilidən və ya hətta inşa edilməkdə olan binadan mənzil götürürsə, bu zaman artıq daha ucuz qiymətə mənzil götürür. Yəni, bunun kredit götürən şəxs üçün üstünlüyü ona ibarətdir ki, daha az ipoteka krediti götürəcək
daha ucuz mənzil alacaq. Və təbii ki, daha ucuz mənzil aldığı üçün bu artıq imkan verəcək ki, artıq sonradan qiyməti qalxacaq. Yəni, birinci istifadəyə verildikdən sonra daha yüksək qiymət təklif ediləcək mənzillər daha ucuz qiyməti alına biləcək. İpoteka ayrılan vəsaitin maksimum ümumi məbləğinin artırılmasından hal-hazırda söhbət gedə bilərmi və ümumiyyətlə nə qədər artırılmasına ehtiyac var sizin fikrinizcə? Təbii ki, məbləğin artırılması vacibdir və qeyd olunur ki, Mərkəz Bankın sədri də qeyd etdi ki, bu gün əsrin müzakirə olan məsələlərdən biri məbləğin artırılması ilə bağlıdır. Çünki məbləğ mövcud qiymətlərə və qiymətlər səviyyəsinə uyğun deyil. Yəni, 50 min manata etiraf etmək lazımdır ki, mənzil almaq çox çətindir. Əksər hallarda hətta şəhərin mərkəzi və ya mərkəzə yaxın rayonlarda hətta bir otaqlı mənzil tapmaq belə kifayət qədər müşküldür. Ona görə məbləğin artırmasına ehtiyac var. Məbləğin artırması artıq ipoteka kreditinin səmərəliyini artıracaq. Bu, artıq əlçatanlığın artırmasına yanaşır. Eyni zamanda səmərəliyin artırması deməkdir. Nəzərə alsaq ki, sosial ipoteka krediti üçün dövlət büdcəsindən ayrılan vəsaitin həcmində artımlar var və yalnız 2015-ci ildə sosial ipoteka kreditinə ayrılan vəsaitin həcmi 25% artacaq. Eyni zamanda adi ipoteka kreditinə ayrılan vəsaitin həcmində artımlar var və təbii ki, bu artımlar imkan verir ki, artıq vətəndaş daha yüksək, daha böyük məbləğdə ipoteka krediti götürərək mənzil problemini həll edə bilsin. Qeyd etdiyimiz kimi, güman olur ki, yəni bu məsələ 2015-ci ildə və yaxın vaxtlarda məbləğin artırılması ilə bağlı qərar qəbul edilsin. Məbləğin artırılması sizin fikrinizcə nə qədər, yəni hansı məbləğdən söhbət gedə bilər? İndiki məsələn, adi ipoteka və sosial ipoteka. Bizim monitorinqlar göstərir ki, sosial ipoteka krediti üçün bu məbləğ 75 min manata dək artırılacaq. Təbii ki, müzakirə olan məbləğlərdən biri budur. Təbii ki, son qərarı Mərkəzi Bank verəcək. Eyni zamanda hətta adi ipoteka krediti üçün məbləğin 90 min manata qədər maksimum olaraq artırılması müzakirə olan məsələlərdəndir. Və praktik olaraq, təbii ki, maksimum məbləğin artırılmasına ehtiyac var. 90 min manat heç də o anlama gəlmir ki, hər kredit götürən 90 min manat götürməlidir. Təbii ki, ödəmə qabiliyyətinə uyğun olur, amma maksimum məbləğin müəyyənləşdirilməsi imkan verəcək ki, nisbətən baxalı mənzil almaq istəyənlər artıq 90 min manat və ya 75 min manat kredit götürərək mənzil problemini həll edə bilsinlər. Qeyd etdiyiniz səmərəlilik məsələsi öz həllini tapmış olacaq və elə söhbət bundan düşmüşkən, regionlarda ipoteka kreditinin verilməsindən, daha da şaxələndirilməsindən söhbət açsaq, nə dərəcədə gözlənilən də ipotekanın regionlara yayılmasını təmin etmək üçün hal-hazırda hansı addımlar atılır? Bu çox aktual məsələdir, olduqca aktual məsələdir, çünki həm bizim apardığımız təhlillər və monitorinq göstərir ki, ən ciddi problemlərdən biri, çünki orada da gənc ailələr var, təbii ki. Gənc ailələr var və ipoteka kreditlərini daha çox Bakıda, paytaxtda yaşayan ailələrin alınması. Çünki Bakıda yaşayan, rəsmi statistikaya müraciət eləsək, Bakıda orta aylıq əmək haqqı rayonların nisbətinin 2 dəfə çoxdur. Və kommersiya bankları öz risklərini sığortalamaq üçün Bakıya daha çox kredit verirlər ki, həmin krediti geri ala bilsin. Amma təbii ki, bu səmərəlik baxımından doğru deyil. Regionlarda yaşayan ailələrin, regionda yaşayan xüsusən gənc ailələrin ipoteka kreditindən faydalanmasına ehtiyac var. Biz əslində bugün Mərkəzi Bankda müzakirə olunan məsələlər və eyni zamanda biz də təklif edirik ki, bunun üçün regionlar üçün xüsusi bir marj, kvota müəyyənləşdirilsin. Məsələn, əgər Dövlət İpoteka Fondunun xətti ilə ay ərzində 5 milyon manatlıq ipoteka krediti verilirsə, o zaman həmin ipoteka kreditinin ən azı yarısı 50% regionlara getsin. Yəni, 5 milyon manatlıq ipoteka kreditinin 2,5 milyon manatının məcburi şəkildə rayonlara getməsi artıq imkan verəcək ki, rayonlarda yaşayan vətəndaşlar ipoteka kreditini istifadə edə bilsinlər. Və təbii ki, bu artıq bir növ ona gətirib çıxaracaq ki, Bakıda tələbatın yüksək olmasına baxmayaraq, bu artıq regionların da ipoteka fondundan ipoteka kreditlərini istifadə etməsinə imkan yaradacaq. Eləcə də təbii ki, çox vacib məqamlardan biri regionlarda olan və regionlara verilən ipoteka kreditləri üçün güzəşlərin müəyyənləşdirilməsidir. Bu güzəşlər sizin tamamilə doğru qeyd etdiyiniz kimi ilkin ödəniş məbləğinin azalmasında özünü əksini tapa bilər, çünki ilkin ödəniş məbləğinin ya ləğv edilməsi və ya azaldılması mümkündür. Eyni zamanda faiz dərəcələrinə baxılıb onun aşağı salınması olduqca vacibdir, xüsusən regionlar üçün. Bunun nəticəsi olacaq ki, regionda yaşayan və nisbətən az əmək haqqı alan vətəndaş ipoteka krediti götürüb mənzil ala biləcək. Bu birbaşa regionların, regionda yaşayan ailələrin, gənc ailələrin həm sosial və maddi ipoteka kreditini istifadə etməklə, faydalanmaqla öz mənzil problemini həll etməsinə imkan verəcək. Aydındır. Təşəkkür edirik Vüqar müəllim. Əminik ki, bütün ipoteka kreditindən yararlanmaq istəyən vətəndaşların xüsusilə də gənc ailələrimizin diqqəti bizdə idi. Yəni müəyyən fikirləri əldə etmiş oldular. Təşəkkür edirik biz sizə. Xatırladım ki, qonağımız iqtisadçı ekspert Vüqar Bayramov idi. Siz Azad Azərbaycanla Vergilər Nazirliyinin birgə layihəsi olan İqtisadi Zona verilişini izlədiniz. Hörmətli tamaşaçılar, növbəti həftə eyni vaxtda saat 19:30-da İqtisadi Zonanın mənzərəsinə yenə birlikdə nəzər salmaq ümidi ilə sizinlə sağollaşırıq və diqqətiniz üçün təşəkkür edirik.